Gündəlik hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İyunun altında Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən buludtuluacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 22-24 dərəcəsidir, gündüz 29-34 dərəcəsidir. Bakıda gecə 22-24 dərəcəsidir, gündüz 32-34 dərəcə istil olacaq. Abşeron çəməliklərində şimal qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çəməliklərində Sumqayıt, Novxanı, Pirşah, Nardaran, Bilgəhzəq lobada 23-24 dərəcəsidir. Cənub-şimali ərazilərdə Türkan Hövsan sahil şırıqda 24-25 dərəcə istiləcək. Tibbi meteoroloji proqnozla gəldiyin qabşura yarmadasında meteoroloji amillərin zəif tərdüdü gözlənir ki, bu da meteo-həssas insanlar üçün əsasən əlverişlidir. İyunun 16-sında Azərbaycanın əksər rayonlarında havanın əsasən yağmursuz olacağı gözlənilir, lakin gündüz bəzi şimal və qərbi rayonlarında şimşək çaqacağı, ara bir yağış yağacağı, dolu düşəcəyi ehtimalı var, şərqləşəcək. Havanın temperaturu gecə 20-25 dərəcə istidir. Gündüz 31-36 dərəcəsidir. Dağlarda gecə 10-15 dərəcə istiyi, gündüz 19-24 dərəcəyə çıxıb olacaq. Gündəlik hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.